Fransanın daxili təhlükəsizlik baş idarəsi prezident Emmanuel Macronun beynəlxalq kənd təsərrifatı sərgisinə səfəri zamanı fermerlərin təxribat törədəcəyin ehtimal edir. Xüsusi xidmət orqanlarının mərkəzində bildirilib ki, Macronun fitə basılması riski var. Bununla yanaşı Macronun sərgiyə gəlişindən sonra çoxlu aksiyaların olacağı da gözlənilir. Ümumiyyətlə fermer birliklərinin nümayəndələri sərginin keçirildiyi günlərdə oraya gələn bütün siyasətçilərə qarşı etiraz aksiyaları keçirmək planlaşdırır. Fevralın 24-dən martın 3-ünə -də dek davam edəcək sərgini Emmanuel Macron açacaq. O, fermerlərlə və onların narahat edən məsələlərlə bağlı müzakirələr aparmaq niyyətindədir.